Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Əziz izləyicilər, əziz böyük ailə üzvlərimiz, hər gün olduğu kimi bugün də sizlərin maddi dəstəyi ilə xeyriyyə işlərimiz davam edir. Bugün də biz ilk olaraq Rəsmə xalanın evində evinin təmirsiz otağının ustalarımız tərəfindən polu və patoloğu vurulacaq. Yaxın 17 dəqiqə ərzində sizlərə görülən işlərlə bağlı inşallah məlumat verəcəyik əziz izləyicilər. Onunla qeyd edim ki, videomuz qısa olacaq, 17 dəqiqə olacaq. Bugün bildiyiniz kimi kəndimizdə 3 mərasim idi. Həm 3 mərasimində biz iştirak etməliyik, həm də digər qonşu kənddə toy mərasimi var, toy məclisi var, orada iştirak edəcəyik. Onun üçün də çəkilişimiz qısa olacaq və inşallah ikinci videomuz uzun olacaq və ikinci videomuzda görülən işlərlə bağlı və göndərilən yardımlarla bağlı sizlərə məlumat verəcəyik. Onu da qeyd edim ki, bizə təxminən hələlik olaraq 3 nəfər tərəfindən maddi yardım göndərilibdir. Hər üç şəxsin göndərdiyi yardımı ikinci videomuzda elan edəcəm. Deməli, onu da qeyd edim ki, deməli 1500 rubl, yəni 1000 rubl bir şəxs tərəfindən, 500 rubl isə Habil qardaşımız tərəfindən Bakı şəhərindəki 4 övladı olan bacımız üçün yardım göndərilibdir. Və bugün bizim qonağımız, bizlə bugün çəkilişdə iştirak edən bir neçə şəxsin, hətta mən eşitdiyimə görə də rayonlarımızın da çox insan bu şəxsi tanıyır. Özünüz də görüb tanış olacaqsınız. El arasında Xəyyəm kişi kimi tanınan elə Xəyyəm kişi özüdür. Sabahın xeyir, Xəyyəm kişi. Xeyir. Necəsən? Sağ ol, sağ ol, sağ ol. Vəziyyət sağ necədir? Sağ ol, siziniz yaşayır. Niyə görsənmirsən, haralarda olursan o barədə? Sən bilirsən, qastrolarda olam, ona tədbirlərdə olam. Yəni, bu son vaxtı, ilin yeşunudur deyin, ilin yeşunudur deyin. Ona görə, yəni, bir açıq-açıq məsələlər, şirkətlərdə, nə bilim, filan da şirkətlərdə, yəni, biraz mən üzrə hesab edir, ona görə biraz gec görüşürəm. İşim, gücümü düzəldəndən sonra yaxşı olar. Yəni, daimi iş yerimdə olacaq, burada. Sabahınızı. Şəhriyar qardaş da. Salam, salam rəzlərimi, salam deyirəm. Allah onlardan razı olsun. Allah onları var eləsin, Allah onları qorusun. Amin, inşallah. Bütün izləyicilərin sabahları xeyir olsun. Allah canından sağ eləsin, Allah köməklərində dursun. Allah onları bizim başımızın əks etməsin. Allah qardaşdan bu eləsin. Deməli, əziz izləyicilər, onu da deyim ki, mən təcili olaraq idarə etdiyim avtomobili təcili sürətdə satıram. Kim? Təcili olaraq satıram. Sual verə bilərsiniz, niyə satırsınız? Dünən Ruslan məni bir oyuna salıbdı. Dünənki sualla bağlı 2000 insan bizə zəng vurub, sualın cavabını deyir və hər zəng vuran insan 5 manatlıq konturunu istəyir. İndi onun üçün də biz qərara gəlmişik ki, avtomobilimizi təcili olaraq sataq, insanlara olan borcumuzu verir. Ruslan. Üzr istəyirəm, bir dənə də sualı vardı. Onu da versin, bəlkə raşot edərdim. Yox, verir. Ancaq onu da qeyd edim ki, əzizləyicilər, dünənki sualımıza ilk olaraq, balaca telefonanı gəlir ver. İlk olaraq Türkiyədən cavab verildi. İndi həmən insan da burada səsini biz yəqin ki, işıqlandıracaq. Salam qardaş, axşamınız xeyir olsun. Çox sağ olun əziz qardaş. Zəhmət olmasa bilmək olar, hansı bölgədə zəhv olursunuz? Türkiyədən. Çox gözəl, Türkiyədən. Adınız nədir? Fərid. Çox gözəl, Fərid qardaş, çox doğru. Sual doğrudur, ilk zəhv olana sizdir. Siz 5 manat qazandınız. Biz bunu necə Türkiyəyə göndərə bilərik? O da məndən sənə bir hədiyə. Olar elə o 5 manatı başqa bir şəxsə istifadə edək. Bu sizin uluşunuzdur. Yox, o məndən sənə hədiyədə, sən nə fərqi var elə? Çox sağ ol. Allah sizdən razı olsun. İcazə verərsiniz, bax bu danışımızı səhərki çəkilişimizi efirə yerləşdirək. Problemdir. Çox gözəl. Çox gözəl. Azərbaycanımızın hansı bölgəsindən sakinisiniz? Astara'dan. Çox gözəl, çox gözəl. Deməli, əziz izləyicilər, Astara rayon sakini Fərid oldu dadınız. Bəli, bəli. Fərid qardaşımız bugün Ruslanın sualına ilk
cavab yazan oldu və qalibimiz də Fərid qardaşımız oldu. Allah razı olsun, Fərid qardaş, çox gözəl. Çox sağ ol, canım, çox sağ ol, gözəlsiniz. Xeyirə qarş, xeyirə. Allah işin zaman. Sağ ol, Allah razı olsun. Deməli, əziz izləyicilər, Astaradan söz düşmüşsən, bizim Qazan şəhərində yaşayan, daimi bizə maddi dəstək göndərən Astara rayon sakini Elsıra bacımız bizə həmişə yardımlar göndərir və Elsıra bacımız qeyd etmişdi ki, rəsmi xalanın uşaqların üçün yataq dəsti də mən tərəfindən alınacaq. Artıq, əziz qardaşlar, əziz izləyicilər, ustalarımız hal-hazırda evimizin polunu və patolonunu vurulmasına başlayıblar. Sabahınız xeyir usta. Yorulmuyasınız. Cəfər sabahınız xeyir. İlyas sabahınız xeyir. Necəsiniz? Nə var, nə yox? Qonaqlarımız gəlir deyəsən. Kimdir qonaqlarımız? Payın qızıdır. Payın qızıdır? Hə, əla, əla. Nə tərsiz Cəfər? Bacı, nə tərsiz? Bu qardaş, uşaq kimdir? Hə, əla. Hə, Allah saxlasın. Çıxsın şimanələr söylə. Hə, onlar da çıxmalıdır. İnşallah günlərin bu polon patolonu vuracaq. Allahın köməkliyə. Bizə dənə yadımızdan, nəzərimizdən qaçan bir balaca bir detalımız var. O da Yaşan müəllim çox əsəbləşdən. Bunların hamısını bu detallar yadda hər saat saxlamaq olunur. Bir dənə taxta kleyimiz yaddan çıxır. Yəni bilirəm, əsəbləşmişsən. Amma da unutmuşum onu. Heç nə olmaz. Onu da çatdırsan, lap işim. İndi çatmalı da o. Əlbəttə, büyünə, baş, büyünə. Yox, indi var günortdan sonra. Yəni, bu dəqiqə lazımsa, gedək, alaq gətirək, yox. Əgər bu dəqiqə vacib deyilsə, gedək yasda iştirak edək. Yəni, bir saat, saat yarım ödək. Onu da qoy, alaq verək, sonra gedək yasa. İşiniz qalmasın. Olur. Hə, Şəhliyar qardaş, Zəfərlə köməkli, şıvanəri çıxarda söylə, 15 oxlarını çıxarda söylə. Hə, Rəsmiyə xala, necəsən, nə var, nə yox? Allah çox-çox xeyir versin, maşallah, qonağın qaran da var. Bacımdır, bacım qızıdır, bacımın nəvəsidir, onu da tanıyarsan, Gezinəm da o da. Gezinən? Seymur. Qızın yoldaşı? Yox, yox. Bacın? Da, qardaşım qızının. Hə, Qudayın oğlu. Hə, orada qonşumuz var. Hə, bildim. Hə, onun yoldaşıdır. Çox güldüm. Servantı Şəhriyərlə çıxardın, un meşoqlarını çıxardın bir qıraqdan yığın. Onu çıxart qoyaq şölə. Hə, şölə çıxardın. Hı? Biliyorum, çıxardın, oraya qoyaq. Dəyəndirməsin, bu ölçünkü işimizə başlayıq. Həm dəyəq altı işi nətər eləyəsə, Elxan? Dəyəq altı bir şey fikirləşərik. Elə. Yəqin ki, bir şey fikirləşərik. Hələ ki, polu vurursunuz da. Pol büyün, ailə bilə maxşama kim ancaq polu vurur. İnşallah polu büyünlərim təhvil verəcək. Hə, poludur, əziz qardaş. Torbağlıdır, əhqaflı keçdik. Ev yox, əhqaflı, ev yox. Onsa da burada büyün hamı əhqaflı işləyəcək. Palatka sərərəm, evi yox. Yox, sərmə, yer quraqlıqdır. Sərmə ehtiyacdır. Onsuz da bugün burada hamı ayaqqabına işləyir. Evi yox, yox. Çağır, Sevur da. Hə, çağır, gezləni də çağır. Ay, Sevur. Qoy gəlsin, bir dənə də kömək gəlir. Qoy gəlsin, kömək. Aşır ağzın. Əgər burada nə var, gözçülü. Hənifə götürək. Bək, görəm. Maşallah, qara canavar. Nəfəs qəbəşi qəbəşi qəbəşi. Bir dənə gözlə, gözlə, canavar. Yendir aşağı, yendir aşağı. Yendir, yendir, təmiz yendir aşağı. Hə, indi. Gözlə, qoy Şəhriyar əlinə yer eləsin, qardaş. Gözlə, gözlə, bir saniyə. Qapısını qoy ortaya. Biraz bəri arxaya qaytarın. Biraz da. Hə, yaxşıdır. Yaxşıdır, indi çək geçsin. Yəni, çöp, hop götürün qoyan çölə. Hop götürün qoyan çölə. Qoy yerə qoyaq, tikiliyə qoyarıq, onsuz da bu düşəcək aşağı. Ha, gözlə. Ehtiyatda olun. Uşaqlar, aralı durun. Cəfər, aralı durun. Bir nəfəs. Sən başımdır.
Ha, laf yaxşı, laf yaxşı. Bəlkə bir söz var bu xeyirxah insanlara. Bəlkə nəsə demək istəyir ki, ay gözəl insanlar, sağ olun, bacıma belə şərait yaratdınız. Allah sağ ol, ömür versin. Mənə ömür verməsin, bu işi görənlərə, ay bibi. Allah o işi görənlərə də can sağlığı versin. Amin. Allah razı olsun, ayda da çox sağ olsun. Sinanardır, belə bacınız üçün Azərbaycan mərd insanları şərait yaradar. Çox sağ olsun, çox sağ olsun. Allah sizdən də razı olsun. Sağ olun. Ha, nə demək istəyirdin qardaş? Allah kimisə onun balasını sağlasın, səninlə bir yerdə, səbəbkarla bir yerdə, Allah köməklər olsun. Çox razı olsunlar. Çox sağ olun, Allah sizdən razı olsun. Şəhriyar, düşə bura bir deyə qalq. Əmol, sənin adın nədir? Seymur. Seymur. Elə, sahabə, onun naxarı gətirəyəm, qoyamır dalda yerə, o şivan yerə. Belə ömür boyu qalacaq burada. Keçirdən çəyədə o tikiliyə. Ya tikiliyə keçirdən, ya da ki, elə bir yerə qoyamır, suda bir klyonkada da salanda qalıb... Tikiliyə qoysam. Tikiliyə yer var. Yer var, canım. Ora keçmiyor. Ora keçmiyor şey. Onu da gətirin bura onu, suda bir klyonka ataraq. Götürün, gəlin bura şuanlar. Şəhriyar, deyəcə elə bura qoysanız ehtiyac deyil, burada yağış yağmayacaq. Gətirin bura, bura gətirin uşaqlar. Həm də elə cüzgüdür, cəhər səhər duranda yavaş yavaş yavaş. Uff. Onu biraz da belə qoyacaq. Arxasını dirəyin. Hə, iş burada bunu yağış, orasını yaxşı dirək, qoy bütün. Aşağısını çək, Cəfər, aşağısını çək. Hə, füsü, bu da belə. Cəfər, una da bir yer düzək. Hə, unu, unu hara yığağın? Unu yığaq müvəqqəti, kuliyyət düzələndən sonra. Hə, unu gətirin mətbəyə yığağın. Gəl bura şəhər. Unu qoy bir tərəfli yığa. Başla, başla, başla sən. O görüm onu buradan ara. Hə, burada da şəhər, burada da yer yoxdur. Yoxdur. Hə, yeməyini hazırlayırsan mı? Hə. Ha, Allah var bəs. Qol eləsin. Bəlkə oranı götürəm. Yox, şəhər. Oradan. O çunaqdır ha. Onu da ora yığacaqmış, olsa deyəcək. Ana, burada da iş görəcək. Gətir də gətirin bura yığam. Şvanerin. Gəl bura gətirin şəhər. Cəfər. Un meşoqlarını götürün gəlin bura. Axşam da qaytar yığacaq da yerinə. Ha, götürün gəlin. Nə təşəhər ya? Bu var, deyirəm boşqa boşdursa boş. Boşqa boşdur, un vedrəsi. Yox. Hı? Ya hamısı tutmayan şaxta. Canan, vedrə hardadır? Yəni burada. Tutar, tutar, qalan, qalan. Hə, onda gəl, çürüyün yox. Yox, tutmayacaq şəhər ya. Onu gətir bura ilə dikinə sökə bura. Dik sökə bura. Cəfər, sən aşağısını qoy yerə. Bunu rəsmə qala. Örgütmək olmasın. Ağzını açarsan, bundan işlə edərsən meşoqdan. Yerdə qalanda tökərsən vedirəyə. İlyas, siz gəlin keçin bura. Gəlin keçin bu yüzə, qoy ustala rahat işləsin. Qalbi, sən də yeşil sağlıqlı. Ha? Bura gətirin. Səliyə, bura gətirin. Bura gətirin. Deməli, əziz izləyicilər, bizə Rusiyadan bir qardaşımız, Balakənli qardaşımız Zəhvurdu qeyd etdi ki, əgər dünən 4 uşağı olan Bakıdakı bacımız yaşamaq istəsə Balakən şəhərində qardaş qeyd etdi ki, mənim hər bir şəraiti olan mənzilim var. Orada gedib yaşaya bilər. İndi biz bacı ilə əlaqə saxlayaraq, yəqin ki, bacı bizi də izləyir. Əgər orada qardaşın dediyi kimi yaşamaq istəsə, Balakəndə şəhər mərkəzində qardaşın mənzili var, hər bir şəraiti də var. Orada gedib yaşayar inşallah. Hə, xəyəmçi.
Gedəsən də yəqin ki, Yasin mərasiminə. Gedəcəm. Qardaş deyən fanatımdır sənə. Qardaşdan elə mən onu izləyirəm. Allah canına sağ eləsin. Sağ ol. Hər dəqiqə izləyirəm. Sağ ol. Gedəyəm uşaqlar. Xəmşi. Söhbət elə gəlsin yoldaşım zaten. O da bəcə bir sözü var. Bahisdə o bizim kətdən gətdi. Ne dedini? Hava istəsən gətirib görüşdürəcək. O gəlir. Kim gəlir? Mənim yoldaşım gəlir. Elə o da bəcə bir söz olar deyər. Gələnə qədər bizim çəkiliş yekunlaşdıraqdır. 2 dəqiqə vaxtımız qalır. Yox, maşın getdi. Yox, bizim 2 dəqiqə yoxsa getsəkmi? 2 dəqiqə vaxtımız qalıbdır. Bizim çəkilişi birbaşa edirik. 17 dəqiqə. İnşallah ikinci videomuzda burada olacaq. İnşallah. Onda nə ürək sözü var deyər. Oldu. Çox sağ ol. Dur gedək xeyirəm. Allah ömür versin. Sağ ol qardaş. O göndərənlə, səbəbkarla bir yerdə. Allah razı olsun. Çox razı olsun. Allah təala gözü doyacaq versin. Çox sağ ol qardaş. Allah əvəzlərini 5 qat versin. Amin inşallah. Amin. Belə, əziz izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan birinci videomuz sona çatdı. İnşallah ikinci videomuzda da, bax burada da görülən işlə bağlı və digər işlərlə bağlı sizlərə geniş məlumat verəcəyik. Videomuzun qısa olmasından xahiş edirəm, narazı olmayasınız. Özüm də qeyd etdim videomuzun əvvəlində. Bugün iki məclisdə, həmi xeyir işdə, toy məclisində, həmi yas mərasimində iştirak edəcəyik. Onun üçün də videomuz çəkiliş çox qısa olacaq. Xəyyəm kişi də bugün mənlə yoldaşlıq eləyəcək. Özünün dediyinə görə neçə vaxtı xarici dövlətlərdədir. Yəni, ona görə yəni, əvəzi çıxarıq, eb yoxdur onu. Çirdiyimiz vaxtı qazanarıq. İnşallah. Belə, əziz izləyicilər, videolarımızı bəyənməyi unutmayın. Necə ki, dünənki videolarımıza gözəl bəyənmələr etdiniz. Bizi həqiqətən də ürəyimizi açdınız. Bizə daha da ruh verdiniz ki, biz daha da gözəl videolar çəkək. Və onun üçün də bax, bu videomuzda da sizlərdən 2000 like istəyirik. Allah sizləri və Azərbaycanımızı qorusun inşallah. Amin. Amin.